Qarşıdan gələn Novruz bayramınızı təbrik edirik. Biz bilmək istəyirik, Novruz bayramı sizin üçün nədir? Novruz bayramı şənlikdir. Hər ildə Novruz bayramında nə bilim, ev yığışdırırlar, təmizlik işləri görürlər, gözləyirlər Novruz bayramını. Küsülləri barışdırırlar. Nə bilim, özgə nə deyim? Özünüz Novruz bayramı necə keçirəcəksiniz? Allah qoysa, şəkər bura, paxlava, nə bilim, şirniyyət, səmən səpirik, yetişdiririk. Özgə nə deyim? Həm Novruz bayramını qarşıdan xoşbəxtliklə gəlsin. Onu arzulayıram. Novruz bizim üçün ən əzizdir, yazın gəlişidir. Onun yerin təzələnməyidir. Ən gözəl bayramımızdır. Novruz ilə balalarımızla bir yerdə şən keçirtməyi planlaşdırırıq. Dünyanın nazı nemətindən yıx süfrənin üstə, hamıya pay verir, xəstələrə dək. Küsürləri barışdır. Novruz tək mən üçün yox, Azərbaycan xalqı, müsəlman xalqı üçün bayramımızdır. Bundan gözəl bayram var. O deyirlər nə yeni il bayramı, Novqod bayramı. Bu Novruz bayramı da indi bilirsiniz də, bu bizim peyğəmbərlərdən qalan bayramdır, imamlardan qalan bayramdır bu. Bundan gözəl nə ola bilər? Bundan gözəl bayramımız yoxdur, onu biləsiniz. Novruzu hər il keçirdiyimiz kimi bu ildə birinci bizdə il çərşənbə, axır çərşənbə var. Neçə ilindir, axırıncı çərşənbədə biz od qalayacaq, üstündən axtaracaq, uşaqlar gedəcək. Bu qurşaq atdı deyirik, bizdə Cəlilabaddanam mən. Yaxşı keçirəcəyik Novruz bayramını inşallah. Qoz fındıq, ondan sonra gelirlər təzə kanal su zad olsa, suda çimirlər. Deyirlər Allah bizim xəstəliyimizi, nə bilim, nəyimizi bu suda saxla, xəstəliyimizi çıxardı. Belə şeylər yaxşıdır Novruz bayramı. Allah sizin də Novruz bayramınızın bara gəlsin. Bütün Azərbaycan xalqın bu Novruz bayramı münasibətlə təbrik edirəm. Günə gün olsun bu bayramımızı biz Qarabağ torpaqlarında keçirək inşallah. Ну как вы обычные люди, да? Ну как азербайджанцы проводим, мы тоже проводим. Нормальные люди, да. Шапки кидаем. За конфетами идем. Через костер прыгаем. Uşaqlıq da maraqlı idi, papaq atırdı, tonqal qalırdıq, indi uşaq alınmırdı. Yox, indi bu zaman marağı yoxdur əvvəl kimi də. Balaca olanda 13-14 yaşında marağı var idi, indi bilmem, nəsə marağı yoxdur. Национальный праздник, это большое дело. И очень приятно. Я сейчас один живу, разъехали все мои. Мен Азербайджанда yaşlıya gəlir, burada anadan oldum, Азербайджанını bıraka bilmedim, qoya bilmedim. Elə ona görə bəlkim qaldım burada. Мен, я очень доволен теми людьми, которые живут в Азербайджане, родились в Азербайджане и празднуют этот праздник в Азербайджане. Новруз байрам bizim için bir bayramdır, yenilikdir. Novruz bayram belə də, bax, mən qabaqlar çox gözləyərdim elə bir vaxtları, hal günlər sayırdım, amma indi elə şey yoxdur, yəni saymıram günləri. Yəni mənim üçün adi olubdur. Yəni bu bayram uşaqlara keçirmək lazımdır, uşaqları sevindirmək lazımdır. Yəni böyüklər üçün bayram. Mənim üçün bayram ən gözəl bayram, o gün ki günah eləməyəm. Bayramı da qonaq getmək, yəni pay göndərmək, kiməsə qonşuya, gələni qonaq qarşılamaq. Yəni ki, belə adətlər belə keçirəcək. Novruz bayramı təbiətin ayılmasıdır. Bütün canlılar qışda ağaclar yatır, sezonu gəlir, təbiət ayılır, torpaq isidir. Yeni gün deməkdir. Əhval ruhiyyənin düzəlməsidir, ondan sonra təbiətin ayılmasıdır, yaxşı günümüzdür, bütün qocalar kimi. Müslümov pensiyanı vaxtında versə, yaxşı keçirəcək. Donqal qalıyacaq, həm mırtdaşa çıxıq. Elə yaxşı kesim, kasıbçılıq zadır, elə yaxşı kesim. Bizim ən önəmli bayramdır, müsəlman bayramdır əsrasən. Təbiətin ayılma günüdür. Fəxr edirik ki, bizim müsəlman bayramından təbiətin ayılma günü eyni vəziyyətə düşür. Mən masalda keçirəcəm öz ailəmlə. Yarmarkalar yaranıb masalda. Oradan ucuz qiymətə alıb ailə uşağımızla bayramlıq edirik. Novruz bayramı bizim adi ənənələrimizdən biridir. Dəyərli bayramımızdır. İnşallah ailəmizlə, dostlarımızla bir yerdə keçirdərik. Mən bayramı Ağdaş rayonundanam. Burada yana alver eləyirəm. Düm təhsilini heç pul para ücbatından da rayona gedə bilmirəm valla. Kasıbçılıqdır belə. Öz yaxın dostlarımla da belə. Yana aləm olmayacaq. Tanışlarımla, mənim böyrümdə çörək yoldaşı olan dostlarımla belə. Novruz bayramı mənim üçün yeni il bayramı deməkdir. Gecə gündüz bərabərləşir, bütün təbiət canlanır. Həyat sana gəlir, dünya gözəlləşir. İlahilik sir qərar, dünya aləm intizar. İl keçdi, gəldi bahar,
Həyata can növruzum, günəş süphan növruzum. Gönçə gülü çiçəksir, yaradandan bu tədbir. Pərva cümlə cəməlbir, həyata can növruzum, günəş süphan növruzum. İlahilik cilası, günəş həyat mənası, təbiətin səfası. Həyata can növruzum, günəş süphan növruzum. Novruz bayramı bütün bayramlar üçün ən gözəl bayramlardan biridir. Mən də sizi və xalqımızı təbrik edirəm bayram münasibəti ilə. Novruz bayramı adətən ailəmizlə bir yerdə keçiririk. Ən gözəl təamlar hazırlanır, analarımız, bacılarımız süfrələr hazırlayır. Yəqin ki, evimdə. Qıraqda keçirməyə mən xoşlamam. Ən çox ailəmlə bir yerdə. Bilmək istəyərdik əvvəlki Novruz bayramlarına, indiki Novruz bayramlarına nə fərq var? Fərq od gün. Keçmişdə daha mənimlə başladı. İndi düzdür, daha şən keçirdirlər. Amma keçmişdə bundan yaxşı böyüklərə, kiçiklərə böyük hörmət var idi. İndi başqa cürdür. Mən bax, bu parkda otururam, görürəm. Davranış qaydaları düzgündür. Keçmişdə böyüyə kiçiyə hörmət var idi. Bax, bu devirdə düzdür, çox yaxşıdır. Sağ olsun, bax, hər yer abadlaşıb. Ancaq ki, çox adam evində əziyyət çəkir. Çünki pensiya zad artmır, pensioner adamlar çox çətinlik çəkir ki, nəvələrin başına yığmağa, podarka alıb verməyə, ya süfrəsinə nəsə qoymağa. Axın, indi qaz, işıq, hər şey pulundandır, qabaq elə şey yox idi. Qabaq 75 manatla mənim uşaq vaxtımda bir ailə dolanırdı. İndi pulun qiyməti yoxdur. İndi biraz elə bil ki, maddi cəhətdən çətinliklər var. Yəni, hamı elə deyil, eləsi var ki, imkanı yaxşıdır. Fərqi çoxdur, qabaqlar çox şən keçirdi. İndi nəsə, müasir dünyadır, hər kəs özünlə məşğuldur. Dolanışıqdan çox asılıdır. Bəzi insanlar kimin çox pulu var özü üçün yaşayır. Kimin də yoxdur, çox çətin keçirir. Bahadır hər şey, Noruz bayramında hər şey bahalanıdır. Bazararda hər şey bahadır. Vallahi mən büdcəmə gəlinim də oğlumdur, mənəm. Ən azı bir 300 manat lazımdır ki, keçirək. Fərq götürəndə heç nə fərq, nə fərq var, bayram bayramda. Laf gözəl, bu son illər laf gözəl keçirilir. Qabaq, yəni biraz soyuq idi bu Noruz bayramları. İndi özü də görürsün, nə tər keçirilir. Allah şükür, əmnamanlıq, hər şey var. 50 manat da bəs eləyər, 500 manat da bəs eləyər. Yəqin ki, 300-400 manat bəs eləyər inşallah. 2 həftədir yavaş-yavaş hissə-hissələyib. 2 kilo bir dəfə qoz içi almışam, 2 kilo bir dəfə fındıq çıxı, şabalı. Yaxşı çatar inşallah. Allah elə olmayanlara da Allah yetirsin yox yerdən. Onlar da bayramları yaxşı keçirsin inşallah. Allahın köməyi. Bayramın keçirilməsi üçün 100 manat, 150 manat. Baxın necə də, yəni siz necə keçirirsiniz, ətrafınız necədir, harada xoşdurursunuz keçirməyə. Ondan asılı pul da, yəni. Я очень доволен тем людьми, которые живут в Азербайджане, родились в Азербайджане и празднуют этот праздник в Азербайджане. Əvvəlki Novruzlar gizli keçirilirdi çox vaxtı. Yəni ki, qorxa-qorxa. Düzdür, bizlər yox, yəni ki, rayon yerində olanlar yox, indi şəhər yerindəyik. Və indi çox açıq, belə, necə deyim, geniş ətraflı həm dövlətimiz bunu qeyd eləyir bahar bayramını. Həm də ki, insanlar öz evində. Əvvəllər yox, əvvəllər ancaq evdə keçirilirdi, yəni gizlincə. Düzdür, əvvəllər də daha yaxşı olurdu, indi öz aramızda, imkan dairəsində. Elə imkan yoxdur, daha doğrusu, yəni imkan dairəsində. Yəni imkandan qırağa çıxmaq, deyir ki, yəni, yorğana görə ayağı uzatmaq daha yaxşı olur. Arzası 300-400 manat inşallah var, xərcləyəcəkdir. Elə bir ki, əvvəllər insanlar bir-birinə daha yaxın idilər, yığışırlar bir yerdə, tonqal ətrafında bu bayramı qeyd edirdilər. Amma indi hər kəsə çəkilib öz evinə, hər kəsənin başı öz işinə qarışıb da, yəni. Maddiyyat da ola bilər, mehribançılıq azalıb da. Elə öz kəndimizdən götürək, Balaxanlı kənd qəsəbəsində yaşayıram da mən. Yəni, orada elə bir ki, hər Novruz çərşənbələrdə, Novruz bayramda çıxırdıq məhəlləyə, orada Novruz bayramını qeyd edir, tonqal ətrafında yığışırdı, indi azalıb. Bilmirəm, bəlkə də yaş özünü göstərir, bəlkə mən uşaqlıq illəri idi, ona görə maraqlı idi mənim üçün. İndi ged-gedə yaşlanırıq, o qədər marağı azalır. Necə demək olar, müharibə də yaşayırdı. Bu, bizim Azərbaycan xalqı pusat müharibə şəraitində yaşayır. Əhalinin də baxır da, güzaranı da pisdir pusat. Aylıq gəlir 200-300 manatdır da belə. Cimimizdə təxmin olar bir 60-70 manat, nə qədər olardı. Ona görə ki, xərcləyirik. Cibdə çox pul saxlamaq olmur ki.
Yaxşı çatar inşallah. Allah elə olmayanlara da Allah yetirsin yox yerdən. Onlar da bayramları yaxşı keçirsin inşallah. Allahın köməyi. Sizlə baxam. Allah gələn günlərcə xeyir eləsin ölkəmizə, millətimizə. Bu Noruz bayramında xoş arzular arzulayıram. Yenə arzumuz odur ki, gələn vaxt bayramımızı Qarabağda, Qarabağ torpaqlarında keçirək inşallah. Qocaman zirvələrini alıb qara bulutlar Vətən uğrunda Ölməyə hazırıq dizəyi dağlar Qocaman zirvələrini alıb qara bulutlar Vətən uğrunda ölməyə hazırıq bizəyi dağlar Bu dağlardan o yana Qayalardan o yana Mənə bəylə dönəcəyik Məni gözlə ayana Qayıq gəlik qarşında Ölərəm mən yolunda Mənə bəysiz dönmərik Məni gözlə ayana Qələbəsiz dönmərəm Məni gözlə ayana